Gəl ay müştəri, gəl. Meyvə tərəvəzindən qalmadı. Sənə super bir təklifim var ki, yəni ideal bir təklifdə. Bu meyvə tərəvəzi yığışdıracaq bu təklifdə burada. Sənə ideal təklifim var. Gəl və işlət. Parkın qarşısında British Option City yaşayış kompleksi var. Bu kompleksin həyətində sənə bir dənə obyekt təklif edirəm ki, bu obyekti gözəllik salonu eləməlisən. Mümkün deyil. Eləməlisən bunu gözəllik. Ya kişi salonu, ya gözəllik salonu, ikisindən biri. Obyekti bir dənə kurqom göstərək. Obyektimiz, bax, belə bir təmirli obyekti, əlavə təmirə ehtiyacı yoxdur. Hazır, belə deyim də, al bugünkü gün, ya istəsən arendiya ver, ya istəsən özün həll edər. Meyvələri yem, meyvə dəymə. Burada hamamı və sanuzelidir, balaca bir yerli xudmani. Deməli, dəyərli izləyicim, obyekt kimi sənəti də var. Kondisioneri də var. Hər şey mövzuda yerlər isti döşəmədir. Buranın işığı hardan yanır? Bu bir dənə tapın. Hə. Bax, oranı göstərin. Bura gözəllik salonu eləsən, bura lazer otağıdır. Bura geniş bir dənə lazer otağıdır. Bütün sayğacları, hər şey də qaydasındadır. Deməli, obyektimiz Xırdalan şəhəri Heydər Əliyev Parkının qarşısında yerləşir. Satış qiyməti təyin edilib 79.500 manata. Necə? Bilirsiniz də, bugünkü mərkəzi yerində obyektin kvadratı 2000-2500 manatdan aşağı yoxdur. 2000-ə bu dəqiqə tapmaq da olmur. Mən sənə hesabla görə neçəyə düşür? 40 kvadrat, 40 ya da 45 kvadratdır. Səhv eləmirsə, 40 ya da 45 kvadratı təklif edirəm, deməli, neçə demişdim yadımdan çıxdı, 79.500 manata. Hələ gəlsən burada indirim nəzərdə tutacaq. Bunları çıxardaq, sən özün öz biznesini qur, işlə. Gəlin, danışaq, razılaşaq və Aformutun sənədləşmənin bütün xərci obyektin sahibi tərəfindən qarşılanacaq. Çünki bu adama pul lazımdır, təzədə satılmalıdır. Sağ olun, salamat qalın.